2006-cı ildə istismara verilmiş Bakı-Tbilisi-Ceyhan boru kəmərinin 15-ci il dönümündə Xəzər nefti yüklənmiş 500 milyonuncu ton İtaliyanın Triest şəhərinə yola salındı. Nord-Dors adlı və sayca 4922-ci tankerlə göndərilən 500 milyon ton həcminin il dönümünə təsadüf etməsi mühüm nailiyyət kimi qiymətləndirilir. Əslində bu hadisə bizə sadəcə bir yuvarlaq rəqəm deyil, eyni zamanda imkan verir ki, biz geri dönüb layihənin icrasına, layihənin effektivliyinə və layihənin həm tarixi, həm iqtisadi, həm siyasi əhəmiyyətinə bir daha nəzər salaq. Bu həftə Ceyhandan yüklənərək İtaliyanın Triest şəhərinə yola salınan 5 milyon tonuncu neft əslində bu illər ərzində Bakı-Tbilisi-Ceyhan boru kəmərinin effektiv, səmərəli, təhlükəsiz və ekoloji cəhətdən minimum risklə idarə olunmasının çox gözəl bir nəticəsidir. Boru kəmərinin səmərəliliyi və istismar etibarlılığı ilk dövrlərdəki 75%-dən artaraq hazırda 99,9% səviyyəsinə çatıb. Kəmərin daha bir unikallığı dünyanın neft çıxaran şirkətlərinin layihənin mühəndislik nailiyyəti adlandırmasıdır. Həmçinin Bakı-Tbilisi-Ceyhan Azərbaycanın neft strategiyasında özünə məxsus rola malikdir. İqtisadi dividentlərə gəldikdə isə bu illər ərzində Azərbaycanın yeni neft strategiyasının, Azər Çıraq Günəşli, yəni əsr müqaviləsinin imzalanmasından sonra başlanan yeni neft strategiyasının uğurlu həyata keçirilməsi məhz bu boru kəmərinin effektiv fəaliyyəti nəticəsində mümkün olmuşdur. Regionun enerji xəritəsinə, regionun iqtisadi xəritəsinə də kifayət qədər müsbət təsir göstərərək və ən vacibi Azərbaycanın səmərəli, davamlı enerji təhlükəsinin həyata keçirilməsində mühüm bir rola malikdir. Azərbaycanın yeni neft strategiyası hazırda təkcə təchizat üzərində deyil, eyni zamanda etibarlı tranzit ölkəyə çevrilmə istiqamətində qurulub. Xəzərin şərq sahillərində yerləşən ölkələr beynəlxalq bazarlara öz karbohidrogen ehtiyatlarını Azərbaycan ərazisindən ötürməklə nəql edirlər. Həmçinin Rusiya şirkətləri ölkənin Xəzər dənizi sektorundan çıxarılan nefti məhz Bakı-Tbilisi-Ceyhan vasitəsilə beynəlxalq bazarlara çıxarmağa üstünlük verir. Bu isə Azərbaycanın beynəlxalq bazarlarda iştirakını genişləndirməklə ölkənin qüdrətini daha da artırır. Məqsəd Məmmədli, Heydər Rəsulzadə, Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.